Dünən Qazaxda piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qala TV-nin məlumatına görə hadisə Bakı-Qazax avtomagistralının Qazaxın yuxarı Salahlı kəndindən keçən hissəsində qeydə alınıb. Rayonun Qaymaqlı kənd sakini 2004-cü il təvəllüdlü Lalə Süleymanovanı tır vurub. O, hadisə yerində dünyasını dəyişib. Faciəli şəkildə ölən gəncin fotosu sosial şəbəkələrdə paylaşılıb. Faktla bağlı araşdırmalar aparılır. Noyabrın 23-ü saat 18 radələrində Tərtər rayon sakini 23 yaşlı Tural Mustafayevin xəsarət alması nəticəsində ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Tərtər rayon prokurorluğundan verilən məlumata görə aparılmış ilkin araşdırmalarla zərər çəkmişin qohumu 31 yaşlı Agil Süleymanovun rayonun Düyərli kəndi ərazisində şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı Tural Mustafayevə bıçaqla çoxsaylı xəsarətlər yetirərək onu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Mübahisə zamanı Agil Süleymanov da bıçaq xəsarətləri aldığından Tərtər rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı Tərtər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb.